Ay, belə onu deyib də deməyə dilim gəlmir mənim. Bu orası Musabəyevdir, hər kimdir? Anam valla söyürdülər. Bu kimdir ayə? Nədir, bütün döyüşçülərin hamısı. O gedib oranı görməyib. Gedib oranı görsüydü, bəlkə də ki, söhbət ağzına danışmazdı. Həmin o Musabəyevin o vaxtları 40 yaşı olub. Döyüşmə imkanı var idi, gələydi, görəydi ki, orada nəyin baxasına alındı olurlar, necə alındı olurlar. Bunu ermənilər gözləmirdi ki, biz öz kəndimizi bombalayarıq. Andranikin qulağının kəsilmə geyində onlar hələ SSR-in dövründə həmin gün bir dən Azərbaycanı kəsirmişlər. Qucağımda elə oğlanlar şəhid olub ki, hansı ki, deyib komandir, mən ölmək istəmirəm, mən ölməyə qoyma. Deyir ki, bizə şans versinlər, Quran haqqı deyirəm, o qəlpə-məlpə də düzələr. O qazağın o kətlərini gedək biz qaytaraq. Ayş, belə onu deyibdək deməyə də dilim gəlmir mənim. Bu, orası Musabəyevdir, hər kimdir? O, onu fikirləşib bir deyib, yoxsa belə ağzına elə bir sözdür mü turluyub, nə təri, nədir o başkənd? Demək olar ki, Şınıq mahalını mühasirədə saxlayır. Bir dənə tozda çıxışı var. 27-28 kənd mühasirədə qalır. İndi əgər o Musabəyev dediyi kimi olsa, gərək onda Şınıq mahalı yenə ermənilərin içindən keçə gedir. Ancaq oranı vermək ən ağılsızlıq bir şey olardı. İndi deyirlər ki, nəlimə, bu qazağın da məsəlçün 4 kəndinə dəyişək, heç mən ona da razı deyiləm. Həmin o Musabəyevin o vaxtları 40 yaşı olub. Döyüşmə imkanı var idi, gələydi, görəydi ki, orada nəyin baxasına alındı olurlar, necə alındı olurlar. Başqa bölgələrə baxanda bizim rayonda bu əskərləri silahla gəzməyinə zədə qadağa qoymuşduq. Və 4 dən əskəri gördüm əli silahlı, dedim gətirin buraya, dedim kimsiniz, dedi Şınıqdan. Dedim, bənə gəcəsiniz burada, dedi Şınıq getdi. Dedim, bən niyə şəhid olmadınız, nə tər getdi? Və uşaqlara dedim ki, mən getdim, Dedim, bir 50 nəfər dalımla gəlin. Hətta dayımı da gördüm dayım da gelir. Dedim, ay dayı, ben nənəmin qəbrini çıxardım özünlə aparırsamı? Hara gedirsiniz? Dedə bala, artıq gecdir. Bilirsiniz, müharibənin özünün yazılmamış qanunları var. Əgər o kənd tamam boşalardısa, oranı saxlamaq qeyri-mümkün idi. Yenə özümüzü çatdırdıq, bu cəhamatın bir hissəsini saxlaya bildik. O mütədərə deyilən yerdə 36 ev idi, hamısından da tüstü çıxırdı. Belə ona görə ki, bu qışa yanacaq, bu dizel yanacağı həyətlərdə idi. Elə oradan götürüb, evə çiliyib yandırırdılar. Həmin ərəfədə Türk İskəndər gəldi, dedim, onsuz da evlər yanır. Nə qədər mərmun var, dedi, 16 dənə. Dedim, dava kəndə. Bunu ermənilər gözləmirdi ki, biz öz kəndimizi bombalayarıq. Və ondan sonra belə kütləvi şəkildə nəyimiz var, hamı hücumə keçdik. Xoşum, diri tutan, diri tutduq, öldürdüyümüzü öldürdük. Onlar geciz gedəcəklər. Əgər bunu onların hökuməti istəyirsə, indi kənd cəmatı nə eləyəsə, dədə, baba, biz ağlımız kəsəndən gördüyümüz sərhətimizincə bizə qaytarsınlar, nədə onların bizə heç nəyə lazımdır. Bu 80-ci ildə, 85-ci ildə, nəlim, bax, bu 88-ci ilə qədər olan sərhədimizi istəyirəm, üstəlik də başkəndə. Belə götürəndə bütün o torpaqların hamısı bizimdir. O Şəmşəddin mahalı, o yaylaqlar bizim yaylaqlar olub, müharibə başlayana qədər bizim Ösüzlü, Əlbəyli, Tovuzcu hamatının bütün heyvanlarının hamısı, bax, o dağlarda yer çadır qurublar, eliblər, orada ziyarətgəhimiz var. Tovuz Qazaq cəmatı, bax, bu başkənd məsələsindən bağlı necə düşünürlər? Bax, yəni ki, deputatın o fikirlərini deşirmişlər. Hansı reaksiyalar oldu? Anam, valla söhürdülər. Kimdir ayə? Nədir, bütün döyüşçülərin hamısı. O gedib oranı görməyib. Gedib oranı görsüydü, bəlkə də ki, söhbət ağzına danışmazdı. Yenə deyirəm, bütün Şınıq mahalı mühasirədə qalır. Bizimkilər gecələr, məsəlçün, hansı ki, Gədəbəyin özündən Şınıqam gedəndə, Saratovqudan Şınıqam gedəndə yenə onların kətlərin içindən getməlidirlər. Vahimi ilə nə bilirsən bunlar? Bunlar ömrük bizim düşmənlərimizdə. İndi bir gün maskalarını geyinməyənə baxmayın. Hələ biz uşaq idi. Bizim Əlbəyli onların kətlərinə o qədər yaxındı ki, biz onların mağazinlərinə gedirdik. İqlimə görə ermənləri bizdən seçmək olmurdu. Axırda deyirlər, hayiz,
Türkiyəs. Bax o mənə çatmırdı ki, bu nə hayır Türkiyəs deyirlər bunlar. Bu ömürlük onsuz da qalan deyil və hər bir müharibənin sonu sülhdəndir. Ancaq bunlar bizə elə dağ basıblar, elə dağ basıblar ki, qucağımda elə oğlanlar şəhid olub ki, hansı ki, deyib komandir, mən ölmək istəmirəm, mən ölməyə qoyma. Mən buna ürək dirək, dirək verə-verə görmüşəm ki, gözlərini yumdu. Bax, onlar nə tər yaddan çıxar, onlar nə tər bağışlamaq olar. Pusat taksavatlıq edirəm, o vaxtdan qalan qəlpələr var idi. Düzdür, onlar məni incitmirdilər. Sonra da şəkər xəstəliyi tutdum, biraz yerişimdə problem var. Deyir ki, bizə şans versinlər, Quran haqqı deyirəm, o qəlpə məlpə də düzələr. O qazağın o kətlərini gedək biz qaytaraq. Pusatda uşaqlar da hazırdırlar. Bu ermənilər yallı gedəndə, çıxışlarında deyirdilər ki, Azərbaycanlar ancaq albir bacarır. Həmin ərəfədə də əl bağlı, qol bağlı. Axı, biz bunları tanıyırıq axı, bunlar kimdir axı? Məsəl üçün, 1-ci Qarabağ müharibəsində erməninin statistikasında 45% itkini Tovuzdan verib. Görün, bu nə deməkdir? İndi biz bunları tanıya-tanıya, onlar orada yallı gedəndə, prost mənim həyatda bir dənə arzum olub ki, ay Allah taala, mənə ömür ver, mən bunların üstündə o qələbəni görüm. Qurban olum Allah, Allah da mənə onu qismət elədi. Mən onların nə tər dağıldığını, nə tər qaçdıqlarını, nə tər yalvardıqlarını mən onu gördüm. Onlar kimi qorxaq millət yoxdur. Mənim bir tərəfim şınıqlıdır, mənim südüm oralıdır. Xeyrə, şərə gedib gəlirik. Ancaq mən yenə deyirəm ki, bu mümkündür, ey bu. İndi 100 dənə Musabəyevlər olsun, kimlər olsun, mümkündür. Cəhamat ucu orada, nə də özünə, nə də əkin sahası, piçirlər, eləyirlər. Yenə deyirəm, bu kənd mühasirədə qalır. Yenidən elə bilir ki, biz erməniyə həmin şansı veririk. İndi ermənilər büyük bizdən barışsalar da, bəlkə bir 20 ildən sonra təzdən bunlar yenə bir yeri çöndü. Hazır biz niyə işimizi əvvəldən təmiz görmürük ki, oranı vermək elə bilir ki, ən ağılsızlıq bir şey olardan. Yenə deyirəm ki, mümkündür. Nədə o kənd mühasirədə qalır. Hər tərəfli mühasirədə qalır. Və o kəndin də gediş-gəlişi var. O vahimə içində, gecələr o kəndin içində piyada getmək mi olaraq? Onlar nə qədər bizdən barışsalar da onların o beynində o kin, türk, bax, onları yadına çıxartmaq qeyri-mümkündür. Onlar havasa bizdən bir-bir də olsa qisas alacaqlar. O vaxtı Andranikin qulağının kəsilmə geyində onlar hələ SSR-nin dövründə həmin gün bir dən Azərbaycanı kəsirmişlər. İndi bizimkilər də burada cinayət axtarışını verirdilər ki, bu itdi, batdı. Ancaq bax, hər il orada aparıb qurban kimi kəsirmişlər. Onların bu kətlərdə qalanları müharibə istəmir. Kasıb təbəqə istəmir. Yeri cəhamat elə o vaxtın özündə də mağa deyirdilər görüşdə ki, sən mənim evimi dağıdırsan, mən də sənin evimi dağıdırım, gəl, nəli, sülh bağlayat deyirdim. Mən Qarabağda sülh olsun ki, mən də burada sülh bağlayayım.